2018. yılda böyle bir videom olmuştu ki 2019. yılda süper gücülerimiz olmayacak. Ben buna inanırım. 31 Dekabr'da biz neyse 1 Yanvar'da da olacak. 2021. ildeki yeni bize giden yol 2020'de ettiklerimizden geçir. Eğer biz çalışkan insan değilikse, hedeflerimizi bilmirikse 2021'de bize hiç ne vermeyecek. Belli 2020 çok çetin geçti. Bundan danışmayacağım. Artık her yerde bundan bağlı videolar doludu. Ben size 2020. yılın necə güzel keçdiyindən danışacağım. Çox şeyler öğrendik. Hani təbiət özünə geldi falan filan, bu şeyleri bir kenara qoysaq. 2020. ildə o kadar da çok büyük hedeflerim yok idi onsuz da. Çünkü 2020. ilə çok ağırlı başlamıştım. İnsan münasibetlerinin, necə deyirlər, etrafdakıların ve özümün keşfetme zamanından keçdiyim için benim için ağırlı ve sancılıydı. Ama çok şükürler olsun ki 2020 ile bakanda ben o kadar da pis şeyler görmürüm. Düzdür, korona oldum, sevdiklerimin hastalanmasıyla sınandım, ağır günler yaşadım. Yani öz doğma kardeşimin başından ameliyat olduğu o çok ağır günleriydi mesela. Yani 2020 ilden kalan ve aynı zamanda Qarabağ savaşı oldu, neçə kardeşimizi itirdik. Necə deyirlər, en büyük addım atarak biz Qarabağı aldık, geri aldık. Değerli kardeşlerimizin sayesinde, şehitlerimizin sayesinde biz Qarabağa yetiştik. Düşünürdüm ki bu iller geçsə de, benim uşaqlarım olsa da bu problem həll olunmayacak. Biz elə bir psixologiyada idik ki, müharibə görməmişdik. Müharibə necə olub, o torpaqlar necə alınıb, onu görməmişdik. Ama her yerde bunun ağır acısı var idi. Məsələn, mən burada Xocalı faciəsi, 20 yanvar hər dəfə qeyd olunanda neler çektiğimi, niyə axı bizim sadəcə belə günlərimiz var, niyə yaxşı günlərimiz axı yoxdur deyə hər dəfə üsyan edirdim. Ama bu il bize o kadar güzel şey öğretti. İli bir uğursuzluqla əlaqələndirmək, ümumiyyətlə ili günahlandırmaq, mən hər zaman bunun əleyhinəyəm. Ya da ildən bir şeyler gözləmək, her şeyin, yani bunu deməyəm ehtiyacı yoxdur ki, kökündə biz varıq. Aslında əvvəldə dedim, mənim o kadar da hədəflərim, ağır yani challenge'larım yox idi. Ama buna bakmayarak o arzularıma çatdım. Necə deyəcəksiniz? Deməli, mən 2019. ildə, düzdür, bu biraz 2020. ilin əvvəllərində etmişdim sonradan tanış olduğum üçün. Çox köməyimə çatdı. Buradan mənə bunu tövsiyə edən Dana dostuma buradan təşəkkürlər edirəm. Dəftərdir, 20 səhifədən ibarət. Deməli, Macarlar bunu ilk dəfə yayıblar. Çoxdan var, yəni illər öncədən. Amma mən keçən tanış olmuşam. Burada bizə məsləhət görür. Məsələn, bu keçən ilin necə keçdi? Onu dəyərləndir. Haralara getdin, nələr yedin, kimlərlə tanış oldun, kimlər səni sevdi, kimlər səni üzdü, səni etmək istədiyin şeylər etdinmi, etmədinmi? İki tərəflidir. Həm keçən ili müzakirə edirsən, özün üçün analiz edirsən, həm də yeni gələcək ili nələr istəyirsən? Həqiqətən də onu edə biləcəksənmi? Özünü necə görmək istəyirsən? Onu burada, necə deyirlər, özün üçün dizayn edirsən. Narahat olmayın, bu hardansa gedib pulla alacağınız bir şey deyil. Açıqlama bölməsində sizin üçün bunu bölüşəcəm. Həm türkcə, həm rusca, həm ingiliscə var. Və o linkdən endirə bilərsiniz. Çox gecikdirməyin. Ayın 31-nə qədər artıq yazın bunu. Özünüzə də çox yaxşı gələcək. Bəlkə 1-2 gün alar düşünməyiniz. Onsuz da yeni ilin gəlməyinə 2 gün qalıb. Biraz düşünüb sonra rahat bir şəkildə, rahat beyninizin relax olduğu bir zamanda yazmağa çalışın. Biraz çox vaxtınız alacaq. Məsələn, mənim 2 saat vaxtım aldı düşünmək, canlandırmaq beynimdə. Bilirsiniz ki, artıq bu heç kəsə sir deyil ki, dünyada çəkim qanunu deyə bir şey var. Biz sözlərimizlə, hərəkətlərimizlə istədiyimiz şeyləri özümüzə çəkirik. Bəli, bu sekret kitabında da vardı. Mən o kitabı oxumamışam. Oxumaq istəyərəm. Necədir? Deyəcəksiniz ki, yazmaqla olur. Əslində bu, istər inançlı olun, istər inançsız olun. İslam dinində də dua edərkən hər şeyi beynində canlandırırsan. Yəni, dua edirsən və onun hər zaman qarşılığını görürsən. Yəni, inançlı insanlar bunu bilir. Mən də əvvəllər bu qanunun adını bilmədən bunu həyatıma tətbiq eləmişəm. Bu, məhz ilk dəfə o bununla başladı. Bura bütün istədiklərimi yazdım və bəziləri oldu ki, unuttum. Bir il ərzində unuttum. Və gəlib baxanda gördüm ki, onlar olub, həyata keçib. Bilirsiniz bu hadisə necə baş verir? Sadəcə yazmaqla deyil. Eyni zamanda biz bunu yazarkən özümüzdə bir məsuliyyət hiss edirik. Yəni artıq tam olaraq nə istədiyimizi gözümüzün önündədir. Yəni artıq istədiyimiz, məsələn, Kemalə gözümün önündədir ki, bunu istəyir. Bu məqsədləri var və beləcə beynimizdə canlandırdıqca, beynimiz çünki başa düşə bilmir ki, bu həqiqətdir yoxsa yalandır. Ona görə bütün necə deyirlər, kainat bizim üçün çalışır ki, bu məsələ həll olsun. Əslində belə görünür. Yazarkən konkret olaraq hədəflərimizi bildiyimiz üçün biz özümüz də ona fokuslanmış oluruq. Məsələn, deyim ki, ingilis dilini öyrənmək istəyirəm bu il. Bunu istəyirəm deməklə ya da ingilis dilini öyrənmək istəyirəm yazmaqla olmaz.
sadece olarak beynimizde canlandırıram. İngiliz dilini öğrenmişim, meqaleler oxuyuram, İngilizce meqaleler yazıram, kitaplar oxuyuram, söhbət edirəm İngiliz dilində. Bunu beynimdə canlandırıram. Artıq bunu canlandırdıqdan sonra onun verdiyi həzz mənə eyni zamanda motivasiya da verir. Daxilində bir motivasiya olmuş olur ona hazırlaşmaq üçün. Hər dəfə hazırlaşanda gözümün qabağına o gəlir. Məsələn, yeni bir şey öyrəndim. Deməli, Azərbaycanda çox necə deyirlər, məşhur və kariyerə məsələsində ilklərdən olan Toğrul Ələkbərlə söhbətimiz olmuşdu. Mən o zaman belə bir şey, tənbələm kimi bir ifadə işlətmişdim. O demişdi ki, tənbəl insan yoxdur. Sadəcə olaraq hədəflərini və məqsədlərini bilməyən, dərk etməyən insan var. Yəni, mən belə nəticə çıxardım özüm üçün. Yəni, düşünün ki, orada bir su var, mən də susuzam. O suya ehtiyacım var. Ya da orada bir alma var, meyvə var, o meyvəni yemək istəyirəm. Yemək istəyərkən oturub telefonla Facebookda oynamayacağım ki, gidib onu götürəcəm. Yəni, hədəflərimiz bu qədər açıq və aydın olmalıdır. İstədiyimiz gözümüzün önündə hər şey ilə, yəni bütün detalları ilə canlanmalıdır. Bu zaman biz onun üçün dərədən qabaqdan çıxıb həll edirik. Məsələn, mən kamera istəyirdim. Hazırda sizinlə birlikdə çəkdiyim M50, yəni vlogger kit Canon'un, onu gözümün önündə həyəcanlandı. Hazırda bu olduğum vəziyyəti canlandırırdım. Hər dəfə onu belə çəkirəm, məsələn, səyahətə gedirəm, orada çəkirəm, o kameranın qutusunu açıram və 2020-ci ildə çox gözlənilməz bir şəkildə o kamera mənə qismət oldu. Yəni, inanılmaz idi mənim üçün və onu hər şeyini canlandırdığım üçün bütün qüvvəmi ona vermişdim aşağı. Məsələn, bəzi insanlar var ki, əvvəllər mən də belə idim. Biri canlandır, xəyal et deyəndə gözümün önünə bir şey gəlmirdi. Çünki etməmişdim indiyə qədər. Bunun nə demək olduğunu başa düşə bilmirdim sadəcə və sadəcə. Mən 2021-ci ildə bir çox hədəflərim var. Mən şükür etmək istəyirəm. Bir şükür dəftəri ayıracağım özüm üçün və hər gün ora nə üçün şükür etdiyimi tək-tək yazacağım. Balaca-balaca olsa. Yəni, bu çəkim qanununda əslində təşəkkür etmək də əsas məsələdir bizim hədəflərimizə çatmaqda. Biz hər dəfə o əlimizdə olmayanların dərdini çəkdiyimiz üçün, biraz neqativ tərəfdən baxdığımız üçün, bəlkə biraz düşüncələrimizi pozitiv tərəfə çevirək. Çünki həqiqətən də məsələ məhz bizim sözlərimizdə, onun ifadə şəklimizdə, hərəkətlərimizdədir. Məsələn, mən xəstələnmək istəmirəm. Bu bilirsiniz də, yəni bu cümlələrin gücünü. Mən desəm ki, mən sağlam olmaq istəyirəm. Mən özümə sağlamlığı niyyət edirəm. Desək, daha rahat olar. Beynimiz bunu daha rahat qəbul edər. 2020-ci ilin mənə qatdığı ən gözəl şey ünsiyyəti daha dərindən öyrənib özümü ünsiyyət məsələsində inkişaf etdirməyim oldu. 2021-ci il mənim üçün yəqin ki, bir ünsiyyət ili olacaq və özümə bir musiqi aləti almışdım. Onu çox da inkişaf etdirə bilmədim. Arzu edirəm ki, 2021-ci ilin ortasında ya da ilk başlarda sizə kalimbada musiqi ifadə edəcəm. Dissertasiyamı tamamlayıb doktoranturaya başvurmaq istəyirəm. Bir çox məsələlər var, bir çox hədəflərim var. Təbii ki, onu burada hamısını açıqlamayacağam, amma hədəflərinizi açıqlamaqdan, ay deyərəm, mənə əvvəlcədən demək düşmür. Siz onu deməklə özünüzə çağırırsınız. Siz onu deməklə niyyət etmiş olursunuz. Niyyət etmək o qədər gözəl bir şeydir ki, kəşk ki, hər kəsin gözəl niyyətləri ola. 2021-ci ildə yeni bir kəmalə istəyirəm. Əsəbləşməyən, stresdən uzaq olan, panikaya düşməyən bir kəmalə istəyirəm. 2020-ci ilin sonlarında ona o kəmaləyə biraz yaxınlaşdım, amma 2021-ci ildə düşünürəm ki, bunu tamamlayacağım inşallah. Düzdür, həyat sürdükcə, həyat davam edədikcə bu problemlər, özümüzü kəşf etmə məsələləri davam edəcək. Maddi problemlərimiz bəlkə də davam edəcək. Çünki 2020-də koronavirus hər kəsi biraz çöktürdü, bütün sahələri çöktürdü, amma yeni sahələr olacaq. Ora fokuslanın. Yəni, gələcəyin işləri nələrdir və mən nələr edə bilərəm, ona fokuslanmalıyıq. Yeni şeylər kəşf etməliyik. Ümid edirəm ki, niyyətlərinizin hamısına çatacaqsınız və mən arzu edirəm ki, inşallah, gələn ilin bu vaxtı siz artıq mənim videomun altına gəlib yazacaqsınız ki, Kəmalə, mən o dəftərdən istifadə elədim, mən o dəftəri yazdım və artıq o xəyallarıma çatdım. Təbii ki, bir sülh dolu. Sevgi dolu bir il arzulayıram. Əgər sevgi varsa hər şey həll olar deyə düşünürəm. İçimizdəki sevgi, həyat eşqi heç vaxt sönməsin. Sizə gözəl bir il arzulayıram. Hər şey sizdə bitir, sizdə başlayır. İldən heç bir şey gözləməyin. İl bizə heç nə gətirmir, il bizdən heç nə aparmır. Hər şey sizinlə bağlıdır. Özünüzə yaxşı baxın. Videonu bəyənib paylaşmağı unutmayın.